Neftullayev yaşayan Əfqanoğlu 1990-cı il mayın 27-sində Cəlilabad rayonunun Musa kəndində dünya göz açmışdı. O 2006-cı ildə Musa kəndindəki tam orta məktəbi bitirmişdi. Arzusu İlahiyyat Universitetinə daxil olmaq idi. Yaşayan torpaqlarımızın 20%-dən çoxu işğal altında olduğu üçün hərbi xidmətə getmək və vətən keşiyində durmağı üstün tutdu. O 2017-ci ilin iyul ayından 2019-cu ilin yanvar ayına kimi hərbi xidmətdə olmuş, öz əsgəri borcu şərəfi yerinə yetirmişdi. Elşan Neftullayev vətənpərvər ruhda böyüdüyü üçün müddətli artıq xidmət etməyə qərar verir. 3 ay təlim tədris mərkəzində praktika keçdikdən sonra gizli rütbəsi alır. Düşmən tənəs xəttində olan ərazidə xidmətini davam etdirir. Qəhrəman oğullarımız kimi Elşan da 2-ci Qarabağ savaşının ilk günündən tərtər Ağdı istiqamətlərinə gedən döyüşlərə qatılır. Komandir və yoldaşdan dediklərinə görə o döyüşlərdə xüsusi şücaət göstərmiş, düşmən qüvvələrinə sarsıcı zərbələr vurmuşdur. Elşan Neftullayev oktyabrın 6-sında döyüş tapşırığını yerinə yetirərkən düşmən qüvvəsi hədəf olmuşdur. Ağır yaralı olmasına baxmayaraq, atsız Hüseyniyə komandiri ilə birlikdə üç rəyini bayrağımızı sazıma cəhd etmişdir. Növbəti artilleri mərmisi yanında parçalanmış və o qəhrəmancasına şəhid olmuşdur. Neftullayev Elşan Əfqanoğlu vətən müharibəsində göstərdiyi igidliyə görə prezidentin fərmanı ilə ölümündən sonra vətən uğurlu medali ilə təltif olunmuşdur.